Zemfira. Bəli. Hazırsan mı? Bəli. Gəl. Mən həmişə deyirəm və yenə də deyəcəyəm. Övladlarına bu əzabı yaşadan, anasızlığı yaşadan kişilərin bu dünyada Allah cəzasını verməsə də, əminəm ki, o dünyada ən ağır cəzanı çəkəcəkdilər. Məsələn, Zemfira günahsızdır. 8 aylığında da ananın əlindən uşaq alıb gətirərlər. Bu necə böyük bir vicdansızlıqdır. Onu tərk eləmir ki, kimdir mənim anam, kimdir? Onun təbii haqqıdır. Özü də tərk eləyir, anadan da alır. Vicdansızlığa bax, acığı da gəlsin. Qızın haqqına bax ki, yenə də deyir ki, qoy Allah bağışlasın. Allah bilər. Gəlin, izləyək. Məni bağışla, Zemfira. Atanın dediyi kimi, anan 19 il əvvəl dünyasını dəyişməyib. Dəyişməyib. Ananın, atan sənə dediyi o zamanlarda anan təhdidlərə məruz qalıbdır. Atan ona qəti qadağa qoyubdur sənin haqqında danışmağı belə. İzləyək. Mən Nina'nın qardaşıyam. Əlbəttə Zemfiranı xatırlayıram. Anası onu Azərbaycana apardı. Qaydanda isə tək qayıtdı. Mənim rəhmətli qardaşım onun arxasınca getmişdi. Gələndə bacım və oğlu Şakiri özü ilə gətirə bildi. O biri bacım oğlu buradaydı. Qaydandan sonra qızı haqqında heç nəyi xatırlamırdı. Hər şeyi unutmuşdu. Bəlkə də onun üçün darıxırdı, deyə bilmərəm. Bizə hiss etdirmirdi. Ömrünün son illərini bu kənddə yaşadı. Sonra pnevmoniya xəstəliyinə tutuldu və bizi tərk etdi. Onun ölümü bizi çox üzdü. İndi daha çox pis oldum. Onun qızı bacımı axtarır. Təəssüf ki, bacım həyatda yoxdur. Mənim salamımı çatdırın Zemfiraya. Sağ olsun anası və bizi axtardı, tapdı. Təəssüf ki, onun üçün Azərbaycana gələ bilmirəm. Uyusam uyudan uyanamıyorum. Qurbət tək bək acı dayanamıyorum. Uyusam uyudan uyanamıyorum. Qurbət tək bək acı dayanamıyorum. Dolaşsam gurbeti dönsem sılama. Babam yok kardeşe güvenemiyorum. Dolaşsam gurbeti dönsem sulama. Babam yok kardeşe güvenemiyorum. Qardaşım var. Amma izləyək. Alo. Salam. Salam. Şakirdir danışan? Bəli, Şakirdir. Sizin Zemfira adında bacınız var? Bəli, əlbəttə. Zemfira sizi axtarır. Zemfiranı axtarmaq üçün 2008 və 2014-cü ildə mən Bakıya getmişdim. Ünvan olmadığı üçün onu heç cürə tapa bilmədim. Onunla görüşmək üçün Bakıya getmək istəyirsiniz? Düzünü desəm, dəqiq deyə bilmərəm. Hazırda Soçida yaşayıram. Danışa bilməyəcəm. Siyahım, bu da gəlir, bu da geçər, ağlamam. İki qardaşım var, biri Soçida yaşayır, biri Dağıstanda yaşayır. Göklərə erişdi fəryadım, ağlamam. Mən çox çalışdım qardaşlarını gətirmək, xüsusilə də Dağıstanda olanı. Amma təəssüf edirəm ki, 4 gün gözləməyim belə heç bir nəticə vermədi Zemfira. 4 gün məni belə deyək, aldatdı. Bu da gəlir, bu da geçər, ağlama, bu da gəlir. Gör nə
gözəl deyir elə mən. Bu da gəlib keçər. Ağlama. Uşaqlarına sarıl. Ailənə sarıl. Bundan sonra sənin atana Allah bağışlasın. Səni anasız qoyan o kişini Allah bağışlasın. Babasının adını belə ağzına almayıb o qadın. Və bunun günahkarı sənin atandır. Get. Mən... Soçidə olan qardaşı da Dağıstanda, mənim belə bacım olsa, ondan ötürü sürünə-sürünə gedərəm.